Amerika prezidenti Donald Trump'ın təlimatına görə boru xətti ilə bağlı bəhmənin 19-una təyin olunan ekoloji araşdırma təxirə salınıb. Bununla bağlı yerli Sioux qəbiləsinin məhkəməyə müraciət edəcəyi bildirilir. Qeyd edək ki, boru kəməri ilə Illinois, Cənubi Dakota və Iowa'dan keçməklə 470 min boşqa neftin daşınması planlaşdırılır. Xatırladaq ki, keçmiş prezident Barack Obama Azər ayında kəmərin ətrafında ekoloji araşdırmaların aparılması ilə bağlı təlimat vermişdi. Çünki müxaliflər sözü gedən kəmərin yerli Roxy-Oux qəbiləsinin su anbarının altından keçməsini nəzərə alaraq sızıntı riskini gündəmə gətirmişdi.